İzahlı test 95-ci hissə 5-ci sinif ingilis dili. Read the passage and answer the question. Mətni oxuyun və suallara cavab verin. Scotty is a little puppy. Deməli, Scotty balaca küçükdür. He has got very good friend. Onun çox yaxşı dostu var. His friend's name is Tim. Onun dostunun adı Timdir. Tim is a schoolboy. Tim məktəbli olandır. When Tim goes to school, Scotty goes with him to school too. Tim məktəbə gedəndə Scotty də onunla gedir. Scotty is very happy when he sees Tim. Scotty Tim'i görəndə çox şad olur. Tim says, hi Scotty. Tim deyir, salam Scotty. Scotty says, bow wow wow. Scotty deyir, bow wow wow. One day Tim goes to school with Tim. Bir gün Tim məktəbə goes to school with Tim. One day Tim goes to school with Scotty olmalıdır burada. Bir gün Tim məktəbə Scotty ilə gedir. Suddenly Tim's book falls out of his school bag. Qəflətən Timin kitabları məktəbli çantasından yerə düşür. Scotty takes a book. Scotty kitabları götürür. Runs to him and gives it to him. Ona tərəf qaçır və onları ona verir. Tim is very happy. Tim çox şad olur. He says, oh what a clever dog I have got. O deyir, nə qəşəng, nə ağıllı mənim itim var. Thank you very much Scotty. Çox sağ ol Scotty. Scotty is very happy. Scotty çox şad olur. He jumps and jumps near Tim and says, bow wow wow. O Timin ətrafında tullanır və deyir, bow wow wow. Complete the sentence. Cümləni tamamlayın. Scotty feels happy. Scotty şad olur. When the school bag falls down. Məktəbli çantası yerə düşəndə. When he sees Tim. When he sees Tim. O Tim'i görəndə şad olur. B bəndi doğru cavabdır. İkinci sual. What makes Tim think that Scotty is very clever? Nə Tim'i düşündürür ki Scotty çox ağıllıdır. Scotty's intelligence. Scotty'nin ağıllılığı, intellektuallığı. Üçüncü sual. Which question has no answer in the passage? What color is Scotty? Scotty'nin nə rəngdədir? Sonra burada var, is Scotty a little puppy? What falls out of Tim's school bag? Where does Tim go with Scotty? What color is Scotty? Scotty'nin rəngi nə rəngdədir? A bəndi cavabı yoxdur mətndə. Dördüncü sual. The underlined pronoun he refers to. Altından xətt çəkilmiş he sözünün deməli nəyi bildirir? Scotty'ni bildirir. 4-də C bəndi doğru cavab.